Heydər Əliyev Fondunun çağırışına və təşəbbüsünə dəstək olaraq 13 aprel 2020-ci il tarixində Fövqəladə Hallar Nazirliyində könüllü qanvermə aksiyası keçirilib. Qanvermə aksiyası irsi qan xəstəliklərindən, xüsusilə də talasimiyadan əziyyət çəkən insanlara dəstək məqsədi ilə Qan Bankının tibbi personalının iştirakı ilə Fövqəladə Hallar Nazirliyinin tibb xidmətinin tibb mərkəzində təşkil olunub. Aksiyada Nazirliyin şəxsi heyəti könüllü olaraq qan verib.